Demək, biz sizinlə dünənləri yerlərin mövcudluğu ekranı haqqında danışdıq. Yerlərin mövcudluğu ekranından yeri necə götürmək olar? Biz dünənləri yalnız bir sərnişin üzərində misal göstərdik, amma bu günləri sizinlə əlavə digər sərnişinlərə də necə yer götürmək olar, necə bron etmək olar, yenidən göstərəcəm və həmçinin sizə xüsusi xidmət məlumatı sahələrini də göstərəcəm ki, hansılar ki, siz hava yolu şirkətinə əlavə sorğu göndərə bilərsiniz. Həmin sorğu əsasında belə deyək də, həmin xidmətin təsdiq olub olmadığını öyrənə bilərsiniz. Artıq belə deyək, işləyən agentlər bilirlər ki, sərnişinlər bir neçə yerə bölünür. Bunlardan məsələn 0 yaşdan 2 yaş arası olan sərnişinlər bizdə infant hesab olunur, yəni körpələr. Bu körpələr, yəni infantlar heç vaxt təyyarədə yer tutmur və hətta biz bron edən zaman həmin sərnişinlərə, yəni körpələr üçün heç vaxt yer götürmürük. İnfant ya ananın, ya da atanın və hər hansı da bir böyüğün qucağında uçur, səyahət edir. 2 yaşdan 12 yaşa qədər olan uşaqlar bizdə child hesab olunur. Və child üçün yer mütləq götürülür. 12 yaşdan yuxarı olan sərnişinlər isə artıq bizdə böyük kimi hesab olunduğuna görə biz onlara adult deyirik. Və adultların da özləri bir neçə tipdə olur. Məsəl üçün, bir neçə yerə bölünür. Məsəl üçün, olur təqaüdçü, tələbə və s. Həmçinin daha sonra bron zamanı bizə lazım olacaq əsas məqamlardan biri sərnişinin əsasən də bu pasport məlumatlarını daxil edən zaman lazım olan bölmələrdən biri onun qadın və ya kişi olduğunu göstərməyimizdir. Bunu ingilis əlifbasında F, yəni female, qadını göstərəcək, M isə male, yəni kişini göstərəcək. Həmçinin istifadə edəcəyimiz digər məqamlardan biri titul formalarıdır, hansı ki, belə deyək, daha belə sadə dildə desək, müraciət formalarıdır. Qadın üçün müraciət formaları olacaq MRS, MS. Kişi üçün müraciət forması olacaq MR. Həmçinin child və infant üçün də müraciət formaları var. Onları da mütləq şəkildə daxil edirik. Bunlar MIS, MS, infant üçün isə MSR qeyd olunur. İndi isə gəlin, dünən iştirakçılardan biri məndən transit reis üzərində nümunə göstərməyimi xahiş etmişdir. Gəlin, transit reisin üzərində həm child'ı, həm infant'ı, həm də böyük sərnişini burana əlavə edək. Bunun üçün hər hansı bir istiqaməti götürürəm. İstiqaməti götürmək üçün istifadə edəcəyim komanda olacaq. Yəni A, 15 sentyabr, Bakı, Barcelona. Gəlin olsun Ukrayna hava yolları ilə. Enter. Gördüyünüz kimi yerlərin mövcudluğu ekranı açılır və transit reisdə mən yerləri götürmək üçün istifadə edəcəyim komanda olacaq. Burada aşağıda məndə eyni bölməsi var. Eyni bölməsindən xatırladım ki, məndə 3 sərnişin var. Biri böyükdür, biri child, digəri isə infantdır. Infant yer tutmadığı üçün mən infant üçün artıq yer seçməyəcəm. Ona görə 2 sərnişin üçün yer götürürəm və hər hansısa bir klasın üstündə, sinifin üstündə 2 dəfə klik etməyim kifayət edir ki, həmin yeri mənim üçün bron etsin. Məsələn, olsun Oscar klas. Sadəcə üzərində 2 dəfə klik edəcəm. Gördüyünüz kimi artıq mənim ilk uçuş siqmentlərim hazırdır. Bakıdan Kiyevə, Kiyevdən Barcelonaya və 2 nəfərlik yer artıq götürülür. İndi isə dönüş reisini götürəcəm. Dönüş reisi olsun 25 sentyabr, Barcelona, Bakı. Yenə Ukrayna hava yolları ilə. Və sərnişin sayını götürürəm. Və hər hansısa bir klasın üstündə 2 dəfə klik edəcəm. Olsun M klas, 2 dəfə klik edirəm. Və artıq növbəti uçuş siqmətlərim hazırdır.
Uçuş segmentlerini biz itinerary adlandırırıq. Daha sonra dronu yaratmaq üçün mənə lazım olacaq name of passenger, yəni sərnişinlərin adı və soyadı. Gəlin daxil edək. İlk növbədə mən böyük sərnişini əlavə edəcəm. Bunun üçün yazıram N nöqtə sərnişinin soyadı, adı, ingilis əlifbası ilə, müraciət forması, yəni titulu MRS və Enter'ı basıram. İndi uşağı əlavə edəcəm. Yazıram N nöqtə soyadı, slash, adı, Sofia, titulu və daha sonra ulduz işarəsi qoyuram, child olduğunu göstərmək üçün və P yazıram, yəni passenger, daha sonra belə bir tire işarəsi qoyuram və uşağın yaşını göstərəm. Olsun 8 yaş. Yəni P passenger olduğunu göstərir. Charlie 08 isə onun uşağın yaşını bizə göstərir. Əgər mən bunu bu formatda salmasam, sistem onu mənə böyük kimi götürəcək və artıq uşaq kimi saymayacaq. Və Enter-ı basıram. Gördüyünüz kimi yenə ulduz işarəsi çıxdı. Bu deməkdir ki, sistem artıq onu mənim üçün qəbul elədi. İndi isə infant-ı salıram. Infant-ı salmaq üçün istifadə edəcəyim komanda kod olacaq. Yəni N nöqtə I hərfi qoyuram. I yəni infant olduğunu göstərən indikatordur. Daha sonra slash qoyuram. Bir dəqiqə. Bir dəqiqə, burada bizə qoşulmaq istəyənlər var. Soyadını yazıram. Adını qeyd edirəm. Məsələn, olsun Əli. Müraciət formasını daxil edirəm. Və yenə ulduz işarəsi qoyub infantın doğum tarixini göstərirəm. Məsələn, olsun 07 yanvar 2019-cu il və Enter-ı basıram. Daha sonra əlaqə nömrələrim qeyd əlaqə nömrəsini salıram, yəni fon. Əlaqə nömrəsini salmaq üçün istifadə edirdim P nöqtə BAC T, yəni Baku Travel Agency. Ulduz işarəsi qoyuram. Ulduz işarəsindən sonra sərbəst mətni daxil edirəm. Yəni siz burada öz şirkətinizin əlaqə nömrələrini qoya bilərsiniz. Mən hal-hazırda Travel Portun əlaqə nömrəsini qeyd edəcəm. Travel Port Azərbaycan və Enter-ı basıram. Daha sonra ticketing haqqında məlumatı qoyuram. Xahiş edirəm, iştirakçılardan videoları açıq olanlar var. Onlar xahiş edirəm, videolarınızı bağlayın. Çünki bu internetin sürətinə də biraz mane olur bizdən. Daha sonra ticketing məlumatını əlavə edirəm. T nöqtə TAU, yəni time limit. Məndə sərnişinlər 15 sentyabrda uçursa, time limiti 10 sentyabra qoyuram və Enter-ı basıram. Daha sonra received from, yəni bu bron kim tərəfindən yaradılıb, onu qeyd edirəm. Yes. Və bronu bərkidirəm. Gördüyünüz kimi artıq bronum hazırdır. Sərnişinləri hansı ardıcıllıqla salmışamsa, eyni ardıcıllıqla sistemə oturub, bronda oturub. Gördüyünüz kimi birinci böyük sərnişini salmışdım, ikinci child, üçüncü isə infant-ı salmışdım. Və
Dünenleri ben size burada olan komandaları göstermiştim. Yani burada olan P əlaqə nömrəsini göstərir, fon. Sizi time limit hakkında olan məlumatı göstərir. VL vendor locator'dır. Hansı ki, məhz bu locator hava yolu şirketi tərəfindən bizə göndərilir. Burada olan locator ise Galileo'nun öz locator'ıdır. Daha sonra gördüğünüz kimi dünən bizdə belə bir məlumat yox idi, amma artıq bugün bizdə belə bir SI bölməsi yaranıb. SI bölməsində sistem avtomatik olaraq mənə bu reisdə infant'ın olduğunu göstərir. Yəni bu reislərdə infant uçacaq. Gördüyünüz kimi infant'ı salıb, amma hələ ki statusu beyan olaraq qalıb. Yəni mən bronu yeniləyim ayar komandasıyla. Gördüyünüz kimi artıq infant'ı mənim üçün hava yolu şirkəti təsdiqlədi və statusu PN'dən KK'ye değişti. SI komandasına olan əlavələr haqqında birazdan danışacağım. İndi gəlin mən bronu ignore edeyim və bronu yenidən necə ekrana çağırmaq olar sizə onu göstərim. Məsələn, gəlin siz işə hər hansısa bir bronu açmaq istəyirsiniz. Bunun üçün istifadə edəcəyiniz komanda kodu olacaq ulduz. Bayağı ulduzdan sonra belə deyək də bronu siz locator nömrəsinə görə də çağıra bilərsiniz. Bronu locator nömrəsinə görə. Amma locator nömrələri, yəni locator nömrələri çox uzun olduğundan, məsəl üçün bir misal göstərirəm sizə burada. Uzun olduğundan onları yadda saxlamaq mümkün deyil. Ona görə adətən bronu biz sərnişinin soyadını əsasən çağırırıq və ya soyadını da tam olaraq bilmiriksə, soyadın baş hərfinə görə də çağıra bilərik. Gəlin ilk növbədə soyada əsasən bronu çağıraq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq ulduz, tire, maksimum 3 hərfi yazmam kifayət edir ki, həmin bronu sistem mənə göstərsin və enteri basıram. Gördüyünüz kimi Mehdiyevan soyadı ilə olan bütün bronları sistem mənə göstərir. Hətta dünən etdiyim bronları da mənə göstərir buradan. Bronu açmaq üçün sadəcə üzərinə gəlib belə klik etməyim kifayət edir ki, həmin bronu mənə göstərsin. Bu artıq ləğv etdiyim brondur. Gördüyünüz kimi qarşısında X işarəsi var. Aktiv bronum budur hal-hazırda. İndi sizinlə etdiyimiz brondur. Hətta bizim dünən etdiyimiz bron da burada olmalıdır. Yəni gördüyünüz kimi dünən etdiyim bron da buradadır. Sadəcə klik etməklə bronları aça bilərəm. Əllə necə manual olaraq bronu necə aça bilərsiniz, onu da sizə göstərəm. Sadəcə ulduz yazıb bronun hansı sırada olduğunu qeyd etməyiniz kifayət edir. Məsələn, hal-hazırda məndə aktiv bron, üçüncü brondur. 03 yazıb enteri bassam, gördüyünüz kimi mənim üçün üçüncü bronu sistem göstərəcək, açacaq. İndi isə gəlin baş hərfə görə soyadın ilk hərfinə əsasən bronu necə çağırmaq olar ona baxaq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq ulduz, tire, məsələn olsun A hərfi, A ilə olan mənə bütün bronları açsın və yenə ulduz işarəsi qoyuram. İlk hərfdən sonra və enteri basıram. Gördüyünüz kimi mənə A hərfi ilə başlayan bütün bronları sistem açıb göstərir. Gördüyünüz kimi burada siyahı çox uzundur. Və hər hansı bir bronu açmaq istəyirəmsə, sadəcə üzərinə klik etməyim kifayət edir. Sadəcə artıq bu ləğv olunmuş brondur. Gördüyünüz kimi qarşısında hamısının X var. Və uçuş tarixlərini qarşısında göstərir. Yəni ignore edək və qayıdaq öz bronumuza. Həmçinin öz bronumuza qayıtmazdan qabaq bir komandanı da sizə təqdim edeyim. List display komandası adlanır. Hansı ki, məsələn, hər hansısa bir tarixə mənim aktiv bronumun olub olmadığını bir dəqiqə
koşulmak isteyenler var, onları kabul edeyim yeniden. Vest Display komandasıyla mən, məsəl üçün, 15 sentyabr tarixinə olan aktiv bronlarımı görmək istəyirəmsə, gəlin ona baxaq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq LG slash. Əgər bütün 15 sentyabr tarixinə yazdığım bütün bronlara baxmaq istəyirəmsə, o zaman yazıram all, slash qoyuram, tarixi qeyd edirəm 15 sentyabr və -d yazıb enter basıram. Və beləcə sistem mənə 15 sentyabr tarixinə olan, yəni uçuş tarixi 15 sentyabr olan bütün bronları göstərir. Gördüyünüz kimi burada Qasımova telli var. Bugün etdiyim bronum var, aktiv bronum. Yalnız aktiv bronları göstərir, gördüyünüz kimi. Həmçinin bizdə burada kitabda, yəni mən sizin üçün onu göstərim. Bir dəqiqə. Aktiv olmayan, yazılmamış biletlərə də baxmaq üçün əlavə komandalar var. Onlara da baxa bilərsiniz. Bir dəqiqə. Baxın burada, səhifə 3.62-ci səhifədə bu komanda haqqında bütün məlumatlara baxa bilərsiniz, əlavə komandalara. Məsəl üçün, burada var hava yolu şirkətini göstərməklə, KLM hava yollarını, daha sonra reisin nömrəsini göstərməklə, yazılmamış biletlərin göstərməklə, və həmçinin artıq yazılmış biletləri göstərməklə. Bu ticketing artıq yazılmış bilet deməkdir. Daha sonra mən sizə göstərmək istəyirdim bugün əsas mövzulardan biri. Bir dəqiqə, dərslikdə həmin bölməni tapın, daha rahat olsun. Məhz bu olacaq xidmət məlumat sahəsi haqqında sizə əsas məlumat vermək istəyirdim. Yəni CI komandasına olan əlavələr haqqında. CI komandası, SI daha doğrusu komandası bizdə iki yerə bölünür. OCI və SSR. Baxın, SSR və OCI. OCI, yəni digər əlavə məlumatlar komandasıdır ki, biz OCI vasitəsilə hava yolu şirkətinə özümüz hər hansısa bir məlumatı göndərmək istəyirik. Məsələn, bildirmək istəyirik ki, bu reisdə uçan sərnişinlərim, gəlin bir dənə bron açaq. Aha. Məsələn, bildirmək istəyirəm ki, bu bronda uçan sərnişinlərdən biri hər hansısa bir şirkətin direktorudur. Yəni, VIP sərnişindir. Bunun üçün məhz OCI komandasından istifadə edirəm və bu zaman aviaşirkətə məlumatı göndərmək üçün istifadə edəcəyim komanda kodu olacaq SI. Gəlin, baxaq. Məsələn, komanda kodunu yığıram SI, daha sonra hava yolu şirkətini göstərirəm, yəni hansı hava yolu şirkətini göndərirəm bu məlumatı, məndə hal-hazırda bütün reislər Ukrayna hava yolları ilədir. İstəsəm bu BS komandasını YY ilə də əvəz edə bilərəm, əgər mənim qurumumda bir neçə hava yolu şirkəti varsa, yəni təkcə Ukrayna hava yolları yox, hər hansısa bir məsəl üçün olsun, Türk Hava Yolları da varsa, mən istəyirəm bu məlumat bütün hava yolu şirkətlərindən geçsin. Ona görə YY komandasından da istifadə edə bilərəm. Hal-hazırda məndə yalnız Ukrayna Hava Yolları olduğu üçün mən PS yazıram, ulduz işarəsi qoyuram və bu ulduz işarəsindən sonra sərbəst mətni daxil edirəm. Məsələn, mən bildirmək istəyirəm, hava yolu şirkətindən bildirmək istəyirəm ki, bu məndə Galileo'da testing booking'dir. Mesela yazar testing ve test
Seçtim bakayım. Galileo. Ve Enter'ı basıram. Daha sonra yeniden bərkidirəm məlumatı. Sistem məndən ayar tələb edir. Yəni birinci ayar edək, daha sonra yeniden eyni məlumatı daxil edirik. Eyni komandanı bir də yığmamaq üçün mən burada olan bölmədən istifadə edib eyni komandanı daxil edə bilərəm və ya kontrol işarəsini basmaqla klaviaturada və ox işarəsi, yuxarı ox işarəsi ilə eyni komandaya qayıda bilərəm. Gördüyünüz kimi qayıtdım. Eris, yer. Daxil edirəm, yenə ayar edirəm və gördüyünüz kimi mənim məlumatım artıq SI bölməsinə düşüb. İstəsəm bura əlaqə nömrəsini də qeyd edə bilərəm. Yəni hava yolu şirkəti üçün məsələn olsun. Tutaq ki, demək istəyirəm ki, bu sərnişinin nömrəsidir. Məsələn. Yəni vacib hallarda əlaqə saxlamaları üçün. Gəlin baxaq. Gördüyünüz kimi əsər bölməsində artıq ikinci hissədə nömrədə düşdü. İstəsəm bu məlumatları silə də bilərəm. Silmək üçün istifadə edəcəyim komanda olacaq. Əsər nöqtə bir dəqiqə. Bir dəqiqə. Mən silmək üçün edəcəm. Məsəl üçün, həm birinci, həm də ikinci saldığım məlumatı silmək istəyirəmsə, 1 minus 2, yəni 1-2 və ət işarəsini qoyub Enter-i basıram. Və yenidən bərkidirəm. Ayar edirəm yenə. Bu etdiyim ayar, yəni ignore and retrieve adlanır. Yəni, hər hansı, belə deyilir, bronda testis yenilənmələr olur. Onu göstər, onu belə deyilir, abnavit edirəm, bronu yeniləyirəm. Gördüyünüz kimi daxil etdiyim OCI məlumat artıq silindi. Ümumiyyətlə, bu ət işarəsi bizdə silmək komandasıdır. Yəni, hər hansısa bir məlumatı silmək istəyirəmsə, məlumatı göstərib qarşısında ət işarəsini qoymağım kifayət edir. İndi isə gəlin, birlikdə SR komandasını necə daxil etmək olar? Məsəl üçün, istəyirəm sərnişinlərə əlavə olaraq yemək xidmətlərini daxil edim və yaxud da ki, ev heyvanının daşınması üçün hansı komandadan istifadə edirəm, onu göstərim. Bunun üçün istifadə edəcəyim komanda kodu yenidə olacaq SI. Amma ilk öncə gəlin sizə bizim help səhifələrimiz var, onu göstərim. Məsəl üçün, ola bilər, unuda bilərsiniz ki, hər hansı da bir qidanın kodu hansıdır. Bunun üçün h/mil yazıb, enter-i bassaz, avtomatik olaraq sistem sizə bütün qidaların kodunu göstərəcək. Gördüyünüz kimi, bu sol küncdə bütün qidaların kodunu göstərir, sağ küncdə isə bütün adını yazır. Hətta move down etsəm, siyahının davamını da baxa bilərəm. Gördüyünüz kimi, bütün qidaların kodları var.
Bir mesele de nezarete çatıyorum. Gördüğünüz gibi gıdaların karşısında, gıda kodlarının karşısında böyle bir ulduz işareti var. Bu ulduz işareti o demektir ki yani ben eğer SI komandasıyla bu kodu yazıp Enter'ı bastım, sistem bunu otomatik olarak benden kabul edecek. Yani əlavə her hansısa bir metin qeyd etmeye ihtiyaç yoktur. Yok, eğer böyle bir üstte gel plus işareti varsa bu demektir ki mən həmin qida kodunun qarşısında mütləq şəkildə öz qeydlərimi aparmalıyam. Yəni onu yalnız kodu daxil edib enter bassam sistem onu qəbul etməyəcək. Gəlin bir nümunəyə baxaq. Məsələn, bir dəqiqə. Bronda getdim. Gəlin bronu açıq yenidən. Demek mesela için günahını dahil etmek istiyorum. İstifade edeceğim kod olacak. SI olsun. Gelin birinci sərnişini əlavə edelim. Qalanmanı. Mütləq şəkildə sərnişini de göstermek lazımdır ki, hansı sərnişinə əlavə etmek istiyorsunuz. Mesela ben hal-hazırda istiyorum ki, birinci sərnişində olsun bu. Mesela Victorian Mill. Əlavə edirəm və Enter basıram. Bərk edirəm. Gəlin baxaq. Gördüyünüz kimi artıq SI bölməmdə bu məlumat oturdu və bütün reislər üzrə oturub gördüyünüz kimi bu məlumat. İstəsəm hər hansısa bir segment üzrə də, yəni hər hansısa bir uçuş segmenti üzrə də əlavə edə bilərəm. Sadəcə uçuş segmentini göstərməyim kifayət edir. Gəlin ikinci sərnişin üçün xüsusi qidanı əlavə edək. Məsələn, daxil etmək üçün yazacağım SI sərnişin P2 slash və ona special meal əlavə etmək istəyirəm. Special meal. Hatırlarsınızdan bayaqlara special meal'in qarşısında belə üstəgəl işarəsi var idi. Yəni, mən artıq special meal kodunun qarşısından mütləq şəkildə sərbəst mətni daxil etməliyəm. Onun üçün ulduz işarəsi qoyuram və məsəl üçün yazıram ki, no fish, yəni balıq olmasın və yaxud da ki, no egg, yəni istəyə bağlıdır. Məsələn, olsun no egg. Enter'ı basıram. Bərk edirəm. Sistem məndən yenə ayar tələb edir. Yenidən daxil edirəm. Bərk edirəm. Və baxıram SI bölməmə. Gördüyünüz kimi artıq ikinci sərnişin üçün bütün special meal məlumatları bütün reis üzrə daxil olunub. Amma reis tərəfindən, belə deyək, aviakampaniya tərəfindən hələ ki təsdiq gəlməyib. Status hələ ki PN qalır, hətta bir ilk sərnişin üçün də PN qalır. Daha sonra, məsələn, hər hansısa bir, tutaq ki, ev heyvanını daxil etmək istəyirəm. Məsələn, şu sərnişinlər olur, bəzən kişi aparmaq istəyir özü ilə həmin reisdən və yaxud da ki, fərq etməz, hər hansısa bir ev heyvanını aparmaq istəyir. Bunun üçün əlavə edəcəyim komanda kodu olacaq, yenə si nöqtə. Bir. Mütləq bir məsələni də qeyd edim ki, əgər ev heyvanını daxil edirəmsə, mütləq şəkildə sərnişini qeyd etməliyəm. Əks halda, yəni sərnişini qeyd etməsəm, həmin daxil etdiyim komanda bütün sərnişinlər üzrə oturacaq və bu deməkdir ki, bu reisdə, Bakı, Barcelona, Barcelona, Bakı reisi üzrə 3 sərnişinin üçündə də ev heyvanı
olacaq. Yəni, belə deyək de, aviakompaniya eyni anda bunu qəbul edə bilməz. Ona görə mütləq şəkildə sərnişini göstərmək lazımdır. Bunun üçün mən birinci sərnişini götürürəm. Kodunu daxil edirəm. Birazdan göstərəcəm kodlara necə baxmaq olar. Ulduz işarəsi qoyuram. Pet in cabin deməkdir bu. Yəni, ev heyvanını təyyarənin kabinasında aparmağa icazə sorğusudur. Məsələn, olsun pişik, cat, çəkisini qeyd edirəm. Ölçülərini qeyd edirəm, qəfəsinin ölçülərini. Qeyd edim ki, bu məlumatları sərnişin özü sizə verəcək. Məsələn, qeyd edib, enter-ə basıram. Və yenidən bərk edirəm. Yenə sistemindən ayar tələb eləyir. Və bərk edirəm. İndi baxaq, SR komandamızı. Gördüyünüz kimi, bütün reis üzrə ilk sərnişində bütün məlumat oturub. Gördüyünüz kimi, burada da var, burada da var, burada da var. Aha, baxın, aviaşirkət hətta yazıq ki, no tip not available for this flight. Ola bilsin ki, bu xidmət onlarda ödənişlidir və aviaşirkət yalnız ödənişli əsasla bu xidməti göstərir. Ayar edin. Yenidən baxaq. Yox, hətta belə deyək, əlavə etdiyim ev heyvanı bölməsini də qəbul eləmədi. Çox güman ki, bu da ödənişli əsasladır. Ukrayna hava yollarında son zamanlarda demək olar ki, bütün xidmətlər ödənişlidir. Ona görə də bu xidmətləri yalnız ya hava limanında ödəməklə və ya əvvəlcədən ödəniş etməklə almaq mümkündür. Bu məlumatlara belə deyək, ticketing kurslarında ətraflı keçilir və oradan ətraflı məlumatı ala bilərsiniz. İndi isə gəlin sizə digər köməkçi komandanı göstərim. Bu komanda vasitəsilə siz, məsəl üçün, velosipedin koduna baxa bilərsiniz. Məsəl üçün, sonra burada cabin baggage haqqında kod var. Daha sonra move down etsəm, bütün məlumatları görə bilərəm. Və kodları əldə etmiş ola bilərəm. Məsələn, hətta burada language assistance yazıb, yəni tərcüməçi xidməti də mümkündür, əlavə etmək mümkündür. Hətta tərcüməçi xidmətini əlavə etdikdə sistemə orada artıq mətni də göstərməlisiniz ki, yəni hansı dil üzrə tərcüməçi lazımdır. Buradan isə yenə ümumi məlumatlar göstərilir məndə. İndi isə bu əlavə etdiyim məlumatları necə təsdiqləyə bilərəm həmin komandaya baxaq. Sadəcə, yəni məsəl üçün, burada gördüyünüz kimi artıq uşaq mənim üçün təsdiqlənib, statusu K2-dir. Mən isə onun statusunu H2 etmək istəyirəm. Bunu ayrıca tək-tək edə bilərəm. Məsələn, SI, məsəl üçün, 3 yazıb, ət işarəsi qoyub H2 də eləyə bilərəm və ya ümumi sadəcə bir komandanın köməkliyi ilə də bütün təsdiqlənmiş statuslarımı H2-yə də çevirə bilərəm. Amma bir şey qeyd edim ki, bu komandanı yığan zaman mənim təsdiqlənməmiş olan bütün sorğularım avtomatik olaraq ləğv olunacaq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq add, daha sonra all və enter-ə basıram. Gördüyünüz kimi mənim
Bütün gönderdiğim sorguları gösterir burada. Görürsünüz ki daxil etdiyim qidalar hələ də piyan olaraq qalır. Bəzən bizdə trening rejimi olduğu üçün o trening rejimində də bəzən sorğuya təsdiq gec gələ bilər. Onu da qeyd edirəm. Və tərk edirəm. Gəlin baxaq. Yox, olmadı. Gəlin onu da tək-tək təsdiqləyək. Tək-tək təsdiqləmək üçün istifadə edəcəyim kod olacaq. Məsələn, bir dəqiqə, SI nöqtə MFL at hotkey. Yəni, mən infantı təsdiq eləmək istəyirəm. Bir dəqiqə. Başqa yazıram. Enter-ı basıram. Tərk edirəm. Aha. Və gördüyünüz kimi, artıq input məndə HK olar. KK statusundan HK-ya çevrildi. Həmçinin təsdiq olunmayan statuslarımı silə də bilərəm. Gəlin siləy. SI nöqtə VGML at Enter-ı basıram. Eres. Tərk edirəm. Gördüyünüz kimi vegetarian yemək artıq məndə sistemdən silindi. Gəlin ikinci sərnişin üçün əlavə elədiyim special meal-i də silək. Special meal. Evet. Gördüyünüz kimi artıq special meal-də silindi və əlavə etdiyim ev heyvanatı məlumatı da silə bilərəm. SI gördüyünüz kimi bütün təsdiq olunmamış statuslarımı bir-bir sildim. Məndə yalnız burada infant təsdiq olaraq qalır. İndi isə gələn pasport məlumatlarını necə daxil edə bilərik ona baxaq. Pasport məlumatlarının salınması biraz uzun komanda olduğu üçün unuda da bilərsiniz. Əgər unutmuşsunuzsa sadəcə /docs yazmaqla pasport məlumatlarını necə əlavə etmək olar, ona baxa bilərsiniz. Məsələn, burada belə bir uzun komandamız var. Gəlir, bunu kopyalayaq. Qayıdaq burana. Yenə də komanda kodu olduğu kimi qalır. SI. Əgər ilk sərnişinin pasport məlumatını qeyd edirəmsə, burada yazıram P1. Əgər ikinci sərnişinin məlumatını daxil edirəmsə, bu olacaq P2. Və üçüncü sərnişin isə P3 olacaq. Hal-hazırda mən birinci sərnişinin məlumatını qeyd edirəm. Ardınca /srdocs. Burada BA hava yolları, amma məndə hal-hazırda Ukrayna hava yolları olduğu üçün bunu Ukrayna hava yollarını da dəyişə bilərəm. Və ya yenə qeyd edirəm, YY işarəsi ilə bütün pasport məlumatlarını bütün aviaşirkətə yönləndirə bilərəm. Daha sonra HK1 olduğu kimi qalır. P, yəni pasport deməkdir.
Burada GB pasportu veren ülkenin ikili kodudur. Ben burada hal-hazırda AZ yazacağım. İkili kod olarak. Daha sonra pasportun seri numarasını yazacağım. Bizde pasportlar adeta S veya T ile başlıyor. Köhne pasportlar, harici pasportlarda T ile değil, yenilerde S ile. Mesela şimdi diyelim 2, 3, 5, 6, 7. Bunu silerek. Daha sonra vatandaşlığı gösteririm. EZ, ikili kodla. Doğum tarihini qeyd edirəm. Mesela ne olsun? 93. Kadın, hanım veya kişi olduğunu qeyd edirəm. Hal-hazırda mən də hanımdır. Və pasportun etibarlılıq müddətini göstərirəm. Məsələn olsun 20 февраль 2028. Qeyd edim ki, illəri yalnız son iki rəqəmini göstərməyiniz kifayətdir. Yəni, məsələn, şu anda doğum tarixi 1993-dürsə, sadəcə qısaca olaraq 93 yazmağınız kifayət edir. Həmçinin bitmə ili de əgər 2028 və ya 2025-dürsə, 25 yazmağınız, yəni ilin sonuncu rəqəmini yazmağınız kifayət edir. Daha sonra soyadını qeyd edirəm. Mehdiyeva. Slash koyup adını qeyd edirəm. Solmaz. Bunları silir. John Richard artık biz deyilik. Ve Enter'ı basmağım kifayet edir. Daha sonra Bərk edirəm. Yine menden ayar tane belir seçtim. Yes ve yeter. Gəlin eser bölmemize baxaq. Ve gördüğünüz kimi pasport məlumatları artıq sisteme oturub. Sadece pasport məlumatlarının belə deyək, seriya nömrəsi belə sıfır bir dəqiqə əlimdəydi. Özür istəyirəm. Sıfır sıfır olması bu deməkdir ki, yəni sistem onu bizim üçün şifrələyir təhlükəsizliyin baxımından. Amma siz bizimlə əlaqə saxlasanız, yəni helpdesk komandası olaraq biz onları sizin üçün açıda bilərik ki, yəni gələcəkdə pasport seriyalarını daha aydın şəkildə görə bilərsiniz. Həmçinin daha sonra siz SF Void daxil edə bilərsiniz. SF Void bilirsiniz ki, Air Astana tərəfindən, Air Astana Hava Yolları tərəfindən ən çox tələb olunan məlumatlardan biridir. SF Void komandasının da eyni ilə SI nöqtə məsəl üçün passenger 1 slash SR Void. Sadəcə burada artıq SR Void əvəz edirik. SR Void sözü ilə əvəz edirik. SR Void hava yolu şirkətini göstərir. Hal-hazırda məndə Ukrayna hava yolları olduğu üçün SR Void əlavə etməyimə ehtiyac yoxdur. Sadəcə bir nümunə kimi sizə göstərəcəm. Air Astana üçün necə daxil etmək lazımdır. Air Astana hava yollarının kimin kodunu yazıram. Kimsi? HK1 slash P, yəni pasport və ardınca pasportun seriya nömrəsini daxil edirəm. Və Enter basıb yenidən bərk edib Enter Void-i salmış oluram. Sadəcə indi mən salmayacağım. Məndə hal-hazırda Ukrayna hava yollarıdır. Ukrayna hava yollarında Enter Void elə də tələb olunmur. Və sonuncu komandamız, bilirsiniz ki, bütün hava yolu şirkətləri artıq sərnişinlərin də əlaqə nömrələrini bizdən tələb edir. Əlaqə nömrələrini də məhz SI komandası ilə salırıq. Bunun üçün istifadə edəcəyimiz kod olur SI nöqtə sərnişini göstəririk P1. Qeyd edim ki, yalnız bir sərnişin əlaqə nömrəsini salmağınız kifayət edir. Əgər bir bronda 3 və daha çox sərnişin varsa, yalnız birinin məlumatını, əlaqə nömrəsini və yaxud ki, e-mailini salmağınız kifayətdir. Çünki reys haqqında nəsə bir dəyişiklik olsa, ləğv olsa, həmin məlumat sərnişinə getsin. Slash qoyuram. SSR CCC M, yəni mobil nömrəni göstərir. Hava yolu kodunu, hava yolunu aviyyə şirkətinin kimi kodunu yazıram. HK1 yazıram.
Sinəş qoyub və ardıca sərnişinin əlaqə nömrəsini qeyd edə bilərəm burada. Məsəl üçün 1, 2, 3, 4, 5 və enter basıb bərk edirəm. Və istəsəm e-mail nömrəsində e-mail ünvanını da yaza bilərəm. Məsəl üçün si1/ssr/ctc artıq mobil nömrəni e-mail ilə əvəz etdiyim üçün E hərfini yazıram. Yenə hava yolunun ikili kodunu yazıram. HG1/ məsələn olsun, olmaz. Bir şey nəzərinizə çatdırım ki, bizdə e-mail adresini qeyd edən zaman at işarəsi sistem tərəfindən qəbul olunur. Ona görə mütləq şəkildə belə ikili slash işarəsi qoyuruq və davam edirik. Travel port. Travel port. com.az. Enter basır. Yer edirəm. Gördüyünüz kimi bütün bu məlumatlar da mesaya oturur. Baxın, nömrəni qeyd etmişdim. E-mail adresini qeyd etdim. Yəni, sərnişinlə əlaqə yaratmaq üçün olan vasitələrdir. Bugünkü dərsimiz bu qədər.